Salam dəyərli abituriyentlər, dəyərli kanal izləyiciləri. Bugün biz sizinlə Manna dövləti haqqında danışacağıq. Bu bizim 4-cü dərsimizdir. Buna qədər biz Daş dövründən, Tunc və Dəmir dövrlərindən və eyni zamanda erkən dövlətlərdən söhbət etmişdik. İndi isə Manna dövlətindən danışacağıq. Deməli, vaxtı çox uzatmadan keçək dərsimizə. Manna dövləti Urmiya gölü ətrafında, Urmiya gölü hövzəsində Araz çayından cənubdakı Azərbaycan torpaqlarında yaranmış bir dövlətdir. Yəni, keçmiş erkən dövlət qurumlarının yerində və əsasən də Urmiya gölünün cənubunda meydana gəldiyinə görə keçmişdə bu ərazilər əsasən Lullubi tayfalarının yaşadığı ərazi idi və Manna dövləti Azərbaycan xalqında dövlətçilik ənənəsini miras qoymuş ilk dövlətdir. Yəni, buna qədər olanlar erkən dövlətlər idi. Manna dövləti isə tam olaraq dövlət kimi formalaşmışdı artıq. Niyə yaranır Manna dövləti? Biz deyirik ki, Asur hücumları eramızdan əvvəl 2-ci minilliyin sonlarında çox artır və buradakı ayrı-ayrı tayfalar birləşmək zərurəti hiss edirlər. Lullubi, Kuti, Turukki, Su tayfaları birləşmə zərurəti hiss edirlər. Çünki birləşməsəydilər Asurların hücumları arasında məhv olub gedəcəkdilər. Və Asuriyalılar burada olan vilayət başçılarını, vilayət hakimlərini tayfa başçılarından fərqləndirərək onlara Şərrani, yəni hökmdar deyirdilər. Yəni buradakı belə deyək, vilayət hakimləri digər tayfa başçılarından fərqlənirdi. Vilayətlərə görə də ən böyüyü burada Zamua vilayəti idi. Zamua vilayəti əvvəllər Lullubilərin yaşadığı ərazi olmuşdu. Lullubilər əvvəllər bu ərazidə yaşamışdı. Ona görə də Manna dövləti yarandıqdan sonra da bu əraziyə Lullubilər ölkəsi deyilirdi. Baxın, qara hərflərlə də burada yazıb. Lullubilər ölkəsi deyilirdi və dövləti də elə Zamua hakimləri yaratmışdılar. Eramızdan əvvəl 1-ci minilliyin əvvəllərində Asuriyanın bu bölgələrə hücumları bir qədər də artır və müstəqil fəaliyyət göstərən vilayətlər başa düşürdülər ki, birləşməsələr məğlub olacaqlar və hətta bəzi vilayət hakimləri Asuriya ilə müqavilə bağlayıb onları xərac ödəməyə də məcbur olmuşdular. Və bu dövrdə də Azərbaycan ərazisi təbii ki, əvvəlki deyildik, niyə Azərbaycanın cənubunda yaranıb? Çünki iki çay arasına yaxın idi. Elə fikir verin, Manna dövləti də iki çay arasına yaxın olan ərazidir və dövlətimiz də, ilk dövlət də elə burada yaranır, eramızdan əvvəl 9-cu əsrdə. Yəni, bu iki çay arası ilə əlaqələr dövlətin yaranmasına təsir göstərmişdi. Deməli, Manna dövlətinin quruluşu və idarə olunması. Bu dövrdə yaranmış bütün dövlətlər qullar dövləti idi, ictimai quruluşuna görə. Yəni, təsərrüfatda qullardan istifadə edilirdi. Siyasi quruluşuna görə isə monarxiya idi. Monarxiya nə deməkdir? Monarxiya deməli tək hakimiyyətlik deməkdir. Yəni dövlətin başında tək bir adam dayanır və bu monarxiya adlanır. Mono tək, arxeossa Yunan dilindən tərcümədə elə hakimiyyət deməkdir. Yəni tək adamın hakimiyyəti. Mannada hökmdar hakimiyyəti qəbilə tayfa başçılığı yaranmışdı. Amma eramızdan əvvəl 8-ci əsrdən hakimiyyət irsən keçməyə başlayır. İranzunun dövründən bunun haqqında ətraflı söhbət edəcəyik. Mannada Ağsaqqallar Şurası mövcud idi və bu da onu göstərir ki, ibtidai cəmiyyətdən sinifli cəmiyyətə yenicə keçilib. Eramızdan əvvəl 9-cu əsr Son Tunc erkən dəmir dövrünə təsadüf eləyir. Bu dövrdə Ağsaqqallar Şurası hökmdarın yanında yalnız məsləhətçi orqanı idi. Biz bunu Aratdada da görmüşdük. Aratdada da Ağsaqqallar Şurası fəaliyyət göstərirdi. Onlar da məsləhətçi orqanı idi, yadınızdadırsa. Və son qərarı və qanunları yalnız hökmdar verirdi. Mannada ayrı-ayrı müstəqil vilayətlər, Manna ərazisində ayrı-ayrı müstəqil vilayətlər mövcud idi və bu da Mannanın müdafiə qabiliyyətini zəiflədirdi. Bu müstəqil vilayətləri bir mərkəzə tabe edəndə də deməli üsyanlar filan baş verəcək. Biz bu haqda ətraflı söhbət eləyəcəyik.
İndi ümumi məlumat veririk. Eramızdan əvvəl 8-ci əsrdən başlayaraq Manna dövləti mərkəzləşdirilmiş qaydada idarə olunurdu. Bu deməli hökmdar İranzunun vaxtından belə olub və vilayətlərdə hökmdar tərəfindən təyin olunan canişinlər idarə edirdi. Bu da İranzuya aid bir şeydir. Əhalisinin baxın burada bir dənə biz çaşmayaq. Ən yaxşısı bunu mən gərək əvvəldən ağardıydım, amma eybi yox. İndi də ağartsaq problem olmaz. Bax bu hissə hal-hazırda yoxdur kitabda. Əhalisinin türk dilində olması filan bu yeni dərslikdə yazılmayıb. Yəni belə bir şey yoxdur. Təksibi də yoxdur. Yəni belə bir türk deyirlər, başqa bir şeydilər deyə bir şey də yazmayıb. Amma türk olması ilə bağlı da hər hansı bir məlumat keçmir yeni dərslikdə. Əhali əsasən maldarlıq və əkinçiliklə məşğul olurdu. Ərazisi əsasən dağlıq ölkə idi, amma təbii ki, düzənlik ərazilər də var idi. Hökmdara məxsus taxıl anbarları var idi və yeni mənbələrdə yazılır ki, 2-ci Sargon, Assuriya hökmdarı 2-ci Sargon yazmışdı ki, Uşqaya və Tarmakis, yəni Təbriz arasındakı ərazidə ilxılar var. Bunların ilxılar evi adlandırmışdı. Bunu da yadda saxlamaqda deməli fayda var. 2-ci Sargon, Uşqaya və Tarmakis arasındakı ərazini ilxılar evi adlandırmışdı. Sonra deməli nə deyirik? Mərkəzi vilayəti Zamua idi. Paytaxt şəhər İzirtu burada yerləşirdi və eyni zamanda belə deyək, Mannada olan bütün şəhərlər, qala divarları ilə əhatə olunan bütün şəhərlər hökmdar şəhərləri adlanırdı. Bu da yeni kitablarda yazılmış bir faktdır. Və Mannanın siyasi tarixi. Manna mənşəcə yerli ad hesab edilir və Urmiya ətrafı tayfalardan birinə məxsus olub bu ad. Sonradan isə bütün bu əraziyə şamil edilib. Manna adına ilk dəfə eramızdan əvvəl 843-cü ildə 3-cü Salmanasarın kitabəsində rast gəlinir. Eradan əvvəl 843-cü ildə 3-cü Salmanasar bura yürüş eləyib və kitabəsində Mannanın adına rast gəlinir. İlk dəfə Manna adına məhz bu ildə yazılmış kitabədə rast gəlinib. Eradan əvvəl 829-cu ildə 3-cü Salmanasarın sərkərdəsi bura hücum edir və bu hücum zamanı Manna hökmdarının adı da çəkilir. Adı çəkilmiş ilk Manna hökmdarı kimi biz Udakinin adını görürük. Və burada yazılıb ki, mən deyir, gəldim, Mannalı Udakinin məskənlərinə yaxınlaşdım və İzirtunu da yandırır. Eramızdan əvvəl 829-cu ildə İzirtu şəhəri yandırılır. Udaki Mannanın ilk hökmdarıdırmı? Şagirdlərin, abituriyentlərin ən çox çaşdığı yerlərdən biridir. Xeyr, ilk hökmdar deyil. Mannanın ilk hökmdarının adı bizə bəlli deyil. Bizə gəlib çatmış hökmdar adlarının içərisində birinci Udakinin adını eşitmişik biz. Amma Mannanı yaradan hökmdar Udakidirmi? Xeyr, bunu biz bilmirik. Bu dövrdə Assuriyanın basqınlarının davam etdiyi bir vaxtda, bilirsiniz ki, Assuriya iki çay arasında yaranmış bir dövlət idi. Azərbaycandan, Mannadan bir qədər şimal ərazilərdə eramızdan əvvəl 9-cu əsrdə başqa bir dövlət, Urartu dövləti də var idi və Urartu da Mannaya hücumlar edirdi və eramızdan əvvəl 9-cu əsrdə Urartu Mannanın Gilzan vilayətində işğal etmişdi. Bir dəqiqə, bunu yenidən qaytaraq. Aha, Gilzan vilayətini də işğal etmişdi. Eramızdan əvvəl 8-ci əsrin birinci yarısında Urartunun yürüşləri daha da artır, lakin Manna təslim olmurdu. Hətta Mannanın baxın düşmənə qarşı mübarizəsi Mannanın bir dövlət kimi tanınmasına və qüvvətlənməsinə də səbəb olur. Xarici düşmana qarşı mübarizə. Eramızdan əvvəl 740-cı ildə hakimiyyətə gəlir İranzu. Eramızdan əvvəl 740-719 hakimiyyət illəridir. İranzu hakimiyyətə gəldiyi zaman onun qarşısında iki əsas vəzifə var idi. Mannanın vilayətlərini birləşdirib mərkəzi hakimiyyəti gücləndirmək və xarici hücumların qarşısını almaq. Bu dövrdə İranzu vilayətləri mərkəzi hakimiyyətə tabe eləməyə çalışırdı. Deyirdik ki, Mannanı zəiflədən xüsusiyyətlərdən biri o idi ki, Mannanı
vilayətləri müstəqil fəaliyyət göstərmək istəyirdilər və buranı idarə edən hakimlərin yerinə İranzu öz canişinlərini təyin edirdi. Canişinlərin nə olduğunu biz 3-cü dərsimizdə demişdik, amma gəlin bir də təkrarlayaq. Canişin kimdir? Canişin hökmdar tərəfindən müəyyən bir ərazini idarə etmək üçün ora göndərilmiş, ora təyin edilmiş bir şəxsdir, bir məmurdur və hakimlərin yerinə İranzu öz canişinlərini ora təyin edir. Beləliklə İranzunun hakimiyyəti dövründə Manna mərkəzləşdirilmiş bir dövlətə çevrilir. Nə deməkdir mərkəzləşdirilmiş dövlət? Vilayətlərin, ayrı-ayrı vilayətlərin mərkəzə hakimiyyətə, mərkəzə, hökmdara tabe olduğu dövlətə deyilir mərkəzləşdirilmiş dövlət. Azərbaycanda yaranmış Azərbaycan dövlətləri içərisində Manna, Albaniya və deməli Səfəvilər dövləti mərkəzləşdirilmiş dövlət idi. Eyni zamanda Azərbaycan ərazisində mövcud olmuş Monqol dövləti olan Hülakülər dövləti də mərkəzləşdirilmiş dövlət olacaq. Bunu da istəyirsinizsə bir qeyd kimi yaza bilərsiniz. Deməli Mannada yaranır mərkəzləşdirilmiş dövlət İranzunun hakimiyyəti dövründə. İranzunun dövründə Mannaya həm Assuriya, həm də Urartu hücumlar eləyirdi və belə deyək, Manna iki od arasında qalmışdı. Ya Assuriyadan tərəf olmalıydı, ya Urartudan tərəf olmalıydı və bir neçə cəbhədə mübarizə aparmaq çünki mümkün deyildi Manna kimi bir dövləti üçün və Manna İranzu Assuriya ilə dostluq əlaqələrini seçir və Urartunun təcavüzündən qorunmaq üçün Assurlara illik xərac ödəməyi də öz öhdəsinə götürür və belə demək mümkünsə Assurlardan asılı vəziyyətə düşür. Eramızdan əvvəl 735-ci ildə Assuriyanın qələbəsi ilə başa çatır bu Assuriya və Urartu arasındakı mübarizə və bu mübarizədə Mannanın da həlledici rolu olmuşdur. İranzu bundan istifadə edir, Urartunun zəifləməsindən istifadə edir və öz vilayətlərini, Mannanın Urartu tərəfindən işğal edilmiş vilayətlərini də geri qaytarır və bu vilayətlərə də öz canişinlərini təyin edir. Bu dövrdə Manna Azərbaycanın demək olar ki, bütün cənub torpaqlarını öz hakimiyyəti altında birləşdirmişdi və bu ərazidəki, bu coğrafiyadakı güclü dövlətlərdən birinə çevrilmişdi. Dövlətin sərhədləri Araz çayından Parsua hüdudlarına qədər, Parsua vilayətinin hüdudlarına qədər çatırdı. İranzunun uğurlu xarici siyasəti Mannanı Urartu işğalından azad edir. Urartu artıq Mannanı işğal edə bilmir, çünki Manna Assurlarla müttəfiqdir. Lakin Urartuda dinc dayanmır və Mannanı daxildən zəiflətməyə çalışır. Hansı addımları atır? Deməli, bu İranzunun mərkəzləşdirilmə siyasəti yerli canişinlərin və hakimlərin ki, deyirik yerinə canişinlər təyin edilmişdi. Həmən o hakimlərin daxildə nüfuzları var idi. O hakimlərin xoşuna gəlmirdi təbii ki. Və onlar Urartu ilə tərəfdar olurdular və Mannaya qarşı Mannanı daxildən zəiflətməyə çalışırdılar. Mane olurdular, ölkənin parçalanmasına şərait yaradırdılar ki, nəyə görə? Özləri müstəqil olsunlar. Yəni İranzudan asılı olmasınlar, özləri müstəqil olsunlar. Buna görə Urartu ilə müttəfiqlik əlaqələri qururlar. Bax, testdə düşən hissələrdən biridir bu. Onlar parçalanmaya deməli kömək edirdilər və 1-ci Rusiyada keçmiş hakimləri və canişinləri İranzu əleyhinə deməli üsyana qaldırmağa çalışırdı. Bu nəticə siyasət öz bəhrəsini verir və əvvəlcə Zikertu şəhərində, ardınca isə bir neçə vilayət Mannadan ayrılır və eramızdan əvvəl 719-cu ildə Şuandahul və Durduqqa şəhərlərində üsyan başlayır. Vəziyyətin ağırlığı İranzunu Assuriyadan kömək istəməyə məcbur edir. Çünki müttəfiqdir axı Assuriya ilə. İranzu Assuriya ilə müttəfiqdir və Assuriya hökmdarı 2-ci Sarqon müttəfiqliyə sadiq qalır və hücum eləyir, deməli, üsyan eləyən şəhərlərə. Üsyan eləyən şəhərləri və vilayətləri darmadağın eləyir, onların əhalisinin bir hissəsini Assuriyaya köçürür və bu ərazilər və şəhərlər yenidən İranzunun hakimiyyəti altına qaytarılır. Lakin bu Mannanın daxilində bir mənalı qarşılanmır. Nə deməkdir bir mənalı qarşılanmamaq? Mannanın daxilində bəzi qüvvələr artıq deyirlər ki, baxın görürsünüz, hökmdar yadelliləri ölkə ərazisinə divan tutmağa dəvət edir və belə bir şəraitdə İranzu ölür.
eramızdan əvvəl 719-cu ildə və biz nə deyirik? Deyirik İranzunun vaxtından hakimiyyət irsən keçməyə başlayır. Yəni atadan oğula keçir və hakimiyyətə İranzunun böyük oğlu Aza gəlir eramızdan əvvəl 718-716-cı illərdə. Aza da atasının siyasətini davam elətdirir. O Assuriya ilə müttəfiqlik əlaqələrini qurur, Urartuya qarşı olur və ona qarşı üsyan eləyənlərlə döyüşür. Üsyan eləyən Urartu tərəfinə keçmiş canişinlərlə döyüşür və indi səhv eləmirəmsə 6-cı sinifin kitabında yoxdur, amma 10-cu sinifin kitabında bu döyüşün adı var. Uauş, indiki Səhənd dağı ətrafında baş vermiş döyüşdə Aza öldürülür. Testlərdə qarşıma çıxmadı açığı Uauş döyüşünün adı, amma bilmək sizə heç nə itirməyəcək də. Yəni bunu bilin, testə düşməyəcəksə də düşməyəcək, eybi yoxdur. Uauş döyüşündə deməli 1-ci Rusa öldürülür və 1-ci Rusa 22 Manna qalasını ələ keçirir. Hakimiyyətə isə Azadan sonra Ullusunun Azanın qardaşı Ullusunu gəlir və o Urartunun köməyi ilə hakimiyyətə gəlir. Urartunun köməyi ilə hakimiyyətə gəldiyinə görə artıq Urartuya meyl eləməyə başlayır Ullusunu hakimiyyətə gəldiyi ilk dövrdə. Yəni Assuriyadan üz döndərir və Urartuya meyl edir. 1-ci Rusa onu Manna hökmdarı kimi tanıyır və Ullusunu da işğal edilmiş bu 22 Manna qalasının Urartuya verilməsinə razı olur hakimiyyətə gəlməyinin qarşılığı olaraq. Çünki nə deyirik? Deyirik Ullusunun hakimiyyətə gəlməsinə Urartu kömək eləyir. Lakin bu vəziyyət təbii ki 2-ci Sarqonun xoşuna gəlmir və eramızdan əvvəl 716-cı ildə Ullusunun Urartu ilə ittifaq bağladığını görən 2-ci Sarqon Mannaya hücum edir. Bu yürüş nəticəsində İzirtu tutulub dağıdılır. Mənbələrdə yazır ki, İzirtu yandırılır və 2-ci Sarqon Ullusununu bağışlayır. Niyə bağışlayır? Bu kitablarda yazır ki, o Ullusunun atası İranzuya görə, İranzu ilə olan dostluğuna görə güya Ullusununu bağışlayır. Yəni 2-ci Sarqonun Ullusununu bağışlama səbəbi göstərilir ki, deməli atası İranzu ilə yaxşı münasibəti var idi 2-ci Sarqonun. Buna görə də o Ullusununu bağışlayır və hökmdar taxtında oturdur və eyni zamanda həmən o 22 qalanı ki Urartu tutmuşdu, o qalaları da azad eləyir və qaytarır Manna dövlətinə. Bundan sonra eramızdan əvvəl 714-cü ildə 2-ci Sarqon yenidən Mannaya yürüş eləyir. Bu yürüş tarixdə böyük yürüş olaraq adlanır. Bu yürüşdə deməli 2-ci Sarqonun məqsədi Mannanı Urartu təcavüzündən qorumaq, Assurların mövqeyini möhkəmləndirmək, xərac verilməsini təmin etmək idi və bu yürüş vaxtı Mannanın Sirdaqqa şəhərində iki dövlət arasında müqavilə bağlanır. Müqavilənin şərtlərinə görə Manna xərac ödəməli idi. Əvəzində Assuriya işğal olunmuş Manna ərazilərini azad etməli idi. Və yürüşün nəticəsində Urartu deməli dağıdılır. Urartunun paytaxtı ələ keçirilir, Tuşba şəhəri. 1-ci Rusa özünü öldürür. Urartu zəifləyir və bir daha Mannanın işlərinə qarışa bilmir. Nəticədə Manna dövləti də güclənmiş olur. Çünki Mannanın ərazisi genişlənir və Urartu tərəfindən tutulmuş Urmiya gölündən şimaldakı ərazilər gəlir deməli Ullusunun hakimiyyəti altına və bütün vilayətlər vahid mərkəz ətrafında birləşdirilir. İranzu və Ullusunun deməli oxşar və fərqli xüsusiyyətləri burada cədvəldə verilib. Samir müəllim tərəfindən hamınıza tövsiyə edirəm. Baxın, lazımsız içində çox deməli yanlış məlumatların olduğu rəngbərəng kitablardansa Samir müəllimin, Samir Bəşirlinin Azərbaycan tarixi kitabını alıb buradan hazırlaşmaq, istifadə eləmək həm MİQ-ə hazırlaşanlar üçün, sertifikasiyaya hazırlaşanlar üçün, həm də abituriyentlər üçün yaxşı hesab eləyirəm mən bunu və tövsiyə eləyirəm sizə. Eramızdan əvvəl deməli 8-ci yüzillik, 9-cu və 8-ci yüzillik Manna tarixi bu qədər və indi keçirik sizlə İskit padşahlığı dərsin davamı olaraq da bu, yəni xüsusi bir şey deyil. İndi keçəcəksə yəqin ki
biləsiniz nədir məsələ burada? Məsələ orasındadır ki, eramızdan əvvəl 7-ci əsrin əvvəllərində Azərbaycan ərazisinə türk mənşəli Kimmer, İskit və Sak tayfaları gəlirlər. Onlar Qaradəniz ətrafından gəlirlər və Anadoludan keçərək Misirə qədər gedirlər. Burada yazılmıyor, bu yeni dərsliyin məlumatıdır. Onlar Misirə qədər ərazilərə gedirlər. Əsasən atdan istifadə edirlər və Azərbaycan ərazisində eramızdan əvvəl 7-ci əsrin ortalarında İskit padşahlığını yaradırlar və İskit padşahlığı Manna dövləti ilə ittifaq yaradır. Hətta onlar, İskitlər, Aşurların paytaxtı olan Ninevanı da mühasirəyə alıb oranı ələ keçiriblər. Onu sübut eləyir Nineva şəhərinin qalıqları arasından tapılmış İskit oxuculuqları. Yəni İskitlərə məxsus olan oxuculuqları tapılıb Nineva şəhərindən, Asurların paytaxtından və bu sübut edir ki, İskitlər deməli Asurların paytaxtına hücum ediblər. İskitlər Manna ilə ittifaq yaradırlar və Mannanın İskitlərlə ittifaq yaratmağı Asur hökmdarının xoşuna gəlmir. Bu dövrdə Manna hökmdarı Ahşeri idi. Ahşeri ümumiyyətlə İskitlərlə münasibətləri pozur və müstəqil siyasət yürütməyə başlayır. Baxın, Ahşerinin deməli Asurlarla münasibətləri pozması, Asurun ittifaqından çıxması Ullusunu ilə oxşarlıq kimi təqdim edilir. Həqiqətən də oxşarlıqdır çünki. Və bu dövrdə Manna güclənir. İskit hökmdarı və Midiya hökmdarı Kaştari ilə ittifaqa girir. Asur ağalığına qarşı mübarizə aparır Ahşeri. Hətta Midiya üsyançıları və İskitlərlə birlikdə Asurları məğlub edirlər. Lakin Assuriya neyini? Assuriya hökmdarı Aşurbanipal danışıqlar aparır İskitlərlə, İskit hökmdarlarına hədiyyələr yollayır və nəticədə İskitlərin bitərəfliyinə, yəni tərəfsizliyinə nail olur Asurlar. İskitləri Mannadan ayırır və hücum eləyir Manna ərazisinə. Eramızdan əvvəl 650-ci ildə Aşurbanipal Mannaya yürüş edir. Aşurbanipal deməli Assur hökmdarıdır və Ahşerinin üzərinə hücum edir. Bu yürüş nəticəsində Assuriya yenə qalib gəlir, İzirtu yandırılır, bir sıra vilayətlər talan edilir, qala şəhərlər dağıdılır, əhali öldürülür və belə deyək, cəza verilir və Aşurbanipal çıxır gedir. Aşurbanipalın getməsindən sonra əhali Ahşeriyə qarşı üsyan qaldırır və üsyan nəticəsində Ahşeri öldürülür, hakimiyyətə Ahşerinin oğlu Ualli gəlir. Üsyan qaldıranların bir qismi Assuriya ilə ittifaqın tərəfdarı olan əyanlar idi. Yəni onlar Assuriya ilə ittifaqın pozulmasına narazı idilər və üsyan qaldıraraq Ahşerini öldürürlər, hakimiyyətə onun oğlu Ualli gəlir. Ualli hakimiyyətə gəldikdən sonra Assuriya ilə münasibətlər bərpa olunur. Bax, Ualli də Ullusunu ilə oxşardı. Ullusunu da Assuriya ilə münasibətləri qaydaya salmışdı. Ualli də Assuriya ilə münasibətləri qaydaya salır. Eramızdan əvvəl 7-ci əsrin sonlarında Midiya və Babil dövlətləri birləşirlər. Midiya deməli Manna dövlətindən şərqdə, indiki İran coğrafiyasında yerləşən bir dövlətdir. Babil dövləti isə iki çay arasında, Dəcəl və Fərat çaylarının arasında yerləşən bir dövlətdir və bu dövlətlər ittifaq yaradırlar Assuriyaya qarşı və bu ittifaq zamanı Manna Assuriyanı müdafiə edir. Əslində bunun özü də xarici siyasətdə bir səhvə yol verilmədir. Nəyə görə? Çünki Assurlar artıq zəifləmişdi. Midiya və Babil güclü idi və biz dayandıq, daha doğrusu Manna dövləti dayandı Assuriyanın yanında. Assuriya ilə müttəfiqliyə sadiq qaldı və nəticədə eramızdan əvvəl 612-ci ildə Midiya hökmdarı Kiaksar əvvəlcə deməli Assurları özünün asıl vəzifəyə saldı, Assurları parçaladı və eramızdan əvvəl 605-ci ildə Assurların ümumiyyətlə varlığına son qoydu. Eramızdan əvvəl 612-ci ildənsə Mannanı özündən asıl vəzifəyə saldı və bu dövrdən etibarən eramızdan əvvəl 590-cı ilə qədər Manna Midiyanın kiçik müttəfiqi kimi xatırlanır mənbələrdə. Manna dövləti eramızdan əvvəl 590-cı ildə Midiyanın hücumu nəticəsində süquta uğrayır. Yəni eramızdan əvvəl 6-cı əsrin əvvəllərində həmin vaxtı həm Midiya dövləti həm Manna dövlətini, həm Urartunu, həm də İskit şahlığını ümumiyyətlə süquta uğradır.
Deməli, eramızdan əvvəl 8-ci əsrin sonunda və eramızdan əvvəl 7-ci əsrin sonunda Manna tarixi üçün oxşar cəhətdə xarici siyasətdə səhvə yol verilməsi. Eramızdan əvvəl 8-ci əsrin sonunda Ullusunu səhvə yol verib Urartu ilə dostluq eləmişdi. Urartu ilə ittifaq bağlamışdı. Bu səhv addım idi. Nəticədə 2-ci Sarqon yürüş edir eradan əvvəl 716-da. Və eramızdan əvvəl 7-ci əsrin sonlarında Manna yenə bu dəfə Assuriya ilə müttəfiq olur. Midiya və Babilə qarşı və nəticədə məğlub olurlar. Bu da xarici siyasətdə səhvə yol verilmə kimi qiymətləndirilir. Mədəniyyət, sənətkarlıq və memarlığı mən istəyirəm sizə 6-cı sinifdəki yeni dərslik əsasında deməli izah edim. Aha. Mannanın təbiəti deyirik, əvvəl də demişdik bunu ki, dağlıq və düzənlik ərazilərdən ibarət idi. Burada maldarlıq və əkinçiliyi üçün güclü şərait var idi. Əhali deməli yaylaq qışlaq maldarlığı ilə məşğul olurdu. Atçılıq geniş yayılmışdı. Mannada cins atlar yetişdirilirdi. Aşur hökmdarı 2-ci Sarqon, bax bayaqları dedik, Uşqaya və Tarmakis qalaları arasında yerləşən yaşayış ərazisini İlxlar evi adlandırmışdı. Sonra Manna təsərrüfatında dəvələrdən istifadə edilirdi. Hətta Urartu hökmdarlarından biri malqara sürüləri ilə yanaşı dəvələr ələ keçirməsi ilə bağlı fəxr edirdi. Əhali əsasən taxıl, arpa, darı kimi dənli bitkilər becərirdilər. Həsənli qədim yaşayış məskəninin ətrafında qazıntılar zamanı burada deməli ambarların olduğu aşkar edilir. Ambarlarda əsasən elə buğda, arpa, eyni zamanda əncir və üzüm qalıqları aşkar edilib. Deməli Mannalılar burada bu məhsulları saxlayırdılar. Sonra torpaqlar ağacdan olan kötanla və dəmir toxalarla şumlanırdı. Dəmir oraqlarla biçilirdi. Biz nə deyirdik? Deyirdik eramızdan əvvəl 7-ci əsrə aid Urmiya ətrafından dəmir tiyələr tapılıb. Çünki bu dövr nə dövrüdür artıq? Son tunc, erkən dəmir. Artıq hətta erkən dəmir dövrüdür bu dövr. Və dəmir alətlərinin tətbiqi də məhsuldarlığı artırırdı. Ambarlarda saxlanılmış məhsullar quraqlıq zamanı istifadə olunurdu. Sonra nə deyirik? Əkinçilikdə süni suvarma Mannada çox ciddi yayılmışdı və hətta aparılan qazıntılar zamanı burada 12 kilometrlik bir arxın qalıqları da aşkar edilmişdi. Baxın, bunu da ciddi formada yadda saxlamalıyıq. Mannanın mədəniyyətinə gəldikdə əsasən Həsənli və Ziviyyədən aşkar edilmiş nümunələr əsasında biz Manna mədəniyyətini öyrənirik. Bizə məlumdur ki, Assur mənbələrindən əsasən bizə məlumdur ki, burada çox saylı şəhər qalaları var idilər. Həsənlidən aşkar edilən məbədin mərkəzində kərpic meydança quraşdırılmışdı və burada yəqin ki, ehtimal edilir ki, qurban ayinləri həyata keçirilirdi. Bax, bu Atropatena dərsini keçəndə Kerifto məbədi ilə oxşarlıq kimi testlərdə qarşımıza çıxa bilər. Atropatena şəhər qalalarının ətrafında müdafiə üçün deməli qalalar tikilirdi. Əsasən Aşur və Urartu hücumlarına qarşı tikilmişdi bunlar və şəhər qalaların bəziləri hökmdar şəhəri adlanırdı. Şəhərlər mədəniyyət, din, sənətkarlıq və eyni zamanda ticarət mərkəzi hesab edilirdi. Mannada sənətkarlıq da çox yüksək səviyyədə inkişaf eləmişdi və Mannadan tapılmış bu sənətkarlıq nümunələri Mannalıların mənəvi dünyası haqqında bizə etibarlı deməli məlumatlar verir. Və eyni zamanda Həsənli və Ziviyyədən tapılmış bu məlumatlar, sənətkarlıq nümunələri Mannada sənətkarlığın yüksək səviyyədə, metal işləmənin yüksək səviyyədə inkişaf etdiyini deməli bizə bildirir. Məsələn, Həsənlidən tapılmış qızıl camın üzərində qatırlar və öküz təsviri var idi. Buradan günəş, ay və tufan tanrılarını biz görürük. Qatırlar qoşulan arabaları sürən tanrılar iki arasında olan günəş və ay tanrıları ilə eyniləşdirilir. Tufan tanrısı isə müharibə tanrısı hesab edilirdi. Sonra qurbanlıq, baxın, qoyundan qurbanlığın kəsilməsi haqqında məlumatlar var. Bundan əlavə Həsənlidəki qızıl camın üzərində çoxtanrılığın yayılması ilə bağlı biz məlumat əldə edirik.
Gördüyünüz kimi burada müxtəlif tanrıların adları çəkilir. Sonra ziviyədən tapılmış qızıl əşya üzərində dirlik ağacının olması deməli mannalıların dini görüşləri ilə bağlı bizə ətraflı məlumat verir. Dirlik ağacı təbiətin ölməsi və dirilməsi inancı ilə bağlı olan bir deməli ağacdır. Eyni zamanda manna sənətkarları silah, zireh, dəbilqələr hazırlayırdılar və ağacdan tikintidə çox istifadə edirdilər. Ölülərin yanına müxtəlif əşyalar qoyulurdu. Kişilər silahlar, qadınlar isə bəzək əşyaları ilə dəfn edilirdi və qəbillərin bəzilərində əşyalar çox, bəzilərində az idi. Bu, əhali arasında təbəqələşmənin, sosial bərabərsizliyin və əmlak bərabərsizliyinin olduğunu sübut edir. Sonra buradan tapılan mədəniyyət abidələri, maddi nümunələr gələcəkdə Atropatena dövləti ilə deməli əlaqənin olduğunu, daha doğrusu gələcəkdəki Atropatena əhalisinin bax bu mədəniyyətdən bəhrələndiyini bizə sübut edir. Bu 6-cı sinif kitabında yeniliklərlə bərabər olan deməli hissə idi. Başqa nə deyə bilərik? Burada gümüş ritonlardan istifadə olunurdu mannada. Sonra burada Sfinks təsviri yer almışdı. Başqa biz burada nə deyə bilərik? Azərbaycanın cənubunda əhali mixi yazı ilə tanış idi. Yerli yazı növündən də deməli məlumat var idi burada və eyni zamanda ziviyədən gümüş sininin üzərində heroqlif yazı nümunələri də tapılır. Baxın, heroqlif yazı nümunələrinin tapılması Misir və Çinlə, qədim Misir və qədim Çinlə oxşarlıq təşkil edir. Deməli, Mannanın ardınca biz sizlə davam edirik. İskit şahlığı haqqında danışacağıq. Ümumiyyətlə Kimmer, İskit, Sak tayfalarının yürüşləri, axınları haqqında danışacağıq. Kimmer, İskit, Sak tayfaları dedik ki, eramızdan əvvəl 7-ci yüzilliyin əvvəllərində Azərbaycana gəliblər. Onlar Dərbənd keçisindən keçərək Muğan ərazisinə və Urmiya ətrafı ərazilərə gəliblər və hətta burada da qalmayıb Anadoluya, Anadoludan da Misirə qədər olan ərazilərə getmişdilər. Xəritədə onlara baxası olsaq, baxın, Kimmerlər Qaradənizin şimalında yaşayırdılar. İskitlər də həmçinin onların qonşuluğundaydılar və onlar bu ərazilərdən, baxın, bir Dərbənd keçisindən, bir də yəqin ki, burada Dəryal keçidi ərazisindən keçərək deməli gəlmişlər Azərbaycan ərazisinə və bu ətrafda özlərinə dövlət yaratmışlar. Aşurlarla deməli gəlin buna keçək. Aşurlarla Mannanın arasındakı ərazidə, baxın, bu ərazidə özlərinə dövlət yaratmışdılar. Və hətta indiki yer adlarımızda da bu Kimmer, İskit, Sak tayfalarının adları özünü göstərir. Məsələn, Şəki sözünün Sak sözündən əmələ gəldiyi, Zakatala sözünün Sakatala sözündən əmələ gəldiyi bildirilir və həmin dövrün mənbələrində də və sonraki dövrlərdə bu ərazilərdə Sakasena, Balasakan kimi adlar bizə rast gəlinir. Eyni zamanda Massaget tayfaları da Sakların əsas hissəsi hesab edilir və onlar da Dərbənd keçisindən gəlib Azərbaycanda məskunlaşmışlar və bu türklərin Azərbaycana ilk böyük axını hesab edilir. Onların özünə məxsus ox ucluqları var idi və biz deyirik ki, deməli, İskitlər Assuriyaya hücum edib, Ninevaya hücum ediblər. Çünki Nineva ətrafından İskitlərə məxsus ox ucluqları tapılıb. Onlar özləri ilə yeni hərb sənəti sahələri gətirirlər, yəni yeni döyüş üsulları gətirirlər. Əsasən süvari döyüşçülərdən istifadə edirlər və eyni zamanda ilk dəfə olaraq at qoşulmuş döyüş arabalarının əvəzinə daha yüksək sürətə malik və daha yaxşı manevr aparan atlı qoşun yaratmışlar onlar. Sonra biz nədən danışa bilərik? Deməli, keçid edək digər PDF-ə. Midiya dövləti. Midiya dövlətindən əvvəl gəlin bunları da deyək. Deməli, İskitlər bu ərazidə dövlət yaradırlar və biz bilirik ki, dedik ki, onlar Manna ilə ittifaq yaradırlar. İşbaka idi Manna ilə ittifaq yaradan deməli, İskit hökmdarı
və onlar Assuriya üzərində də hücumlar eləmişdilər. Lakin sonradan İşbakayın ölümü Assuriyanı darmadağın olmaqdan, belə deyək ki, xilas eləyir. Bundan başqa biz nə deyə bilərik? Eramızdan əvvəl 590-cı ildə İskit şahlığı Manna dövlətinin dağılmasından sonra Midiya dövlətinin hücumu nəticəsində süquta uğrayır. Manna ilə eyni ildə, eramızdan əvvəl 590-cı ildə. Midiya dövləti haqqında biz nə deyə bilərik? Midiya dövləti Mannadan cənub-şərqdə yaranmış bir dövlətdir. Haqqında ilk dəfə eramızdan əvvəl 9-cu əsrdə, 9-cu yüzillikdə Assur mənbələrində rast gəlinir və onlar Assuriyadan asılı vəziyyətdə düşmüşdülər. Eramızdan əvvəl 673-cü ildə onlar müstəqillik uğrunda mübarizəyə başlayırlar və eyni zamanda bu müstəqillik uğrunda mübarizədə Kaştariti rəhbərlik eləyirdi. Kaştariti deməli İskit şahlığı və Manna ilə ittifaq yaratmışdı və nəticədə eramızdan əvvəl 672-ci ildə Kaştariti qələbə qazanır Assurlar üzərində və Assur işğalından azad olur Midiya dövləti. Müstəqil Midiya dövləti deməli yaranır. Eramızdan əvvəl 653-cü ildə Kaştariti özü İskitlərlə döyüşdə ölür və İskitlər Midiyanı özlərindən asılı vəziyyətə salırlar. Lakin Midiya tamamilə məhv olmur. Kaştaritdən sonra hakimiyyətə gələn Kiaksar Midiyada İskitlərin ağalığına son qoyur. Baxın, Kiaksar İskit ağalığına son qoyub. Kaştariti isə Assur ağalığına son qoyub. Deməli, dövlətin gücləndirmək üçün o islahatlar aparır, kiçik vilayət hakimliklərini tamamilə ləğv edir. Eyni zamanda orduda da islahat aparır. Biz digər əgər PDF-ə yenidən keçid eləsək, orada daha yaxşı formada biz görə bilərik. Orduda aparılan dəyişikliyi. Baxın, Midiya dövlətinin ərazisi də baxın bu ərazidədir. Bu tünd rəngdə işarələnmiş ərazidədir. Aparılan hərbi islahata görə piyadalar atlardan ayrılır, nizəçilər və oxatanlardan ibarət ayrı dəstələr formalaşdırılır və nizami ordu yaradılır. Yəni, belə deyək, ordu necə gəldi yox, tam olaraq təşkil edilir. Nizəçilər, oxatanlar, piyadalar, atlılar və s. və hər bir qrupun da üzərinə müxtəlif vəzifələr verilir. Və güclənən Midiya dövləti Babil dövləti ilə ittifaq yaradır. Biz bunu Manna dövləti dərsinin sonlarında onsuz da demişdik. Aşura qarşı ittifaq yaradılır və eramızdan əvvəl 7-ci yüzilliyin sonunda, eramızdan əvvəl 605-ci ildə Aşur dövləti süquta uğrayır və onun ərazisi bölüşdürülür. Bunun ardınca Manna, İskit və Urartuda Midiya tərəfindən işğal edilir eramızdan əvvəl 590-cı ildə. Kiaksardan sonra Midiya dövləti zəifləyir və zəifləməyə səbəbi indi burada qısa olaraq verilib, amma gəlin biz Samir müəllimin kitabına qaydaq və oradan daha ətraflı şəkildə bu dövrü deməli öyrənək. Midiya dövlətinin süqutu. Astiaq gəlir hakimiyyətə eramızdan əvvəl 585-ci ildə və 550-ci ilə qədər hakimiyyətdə olub. Onun dövründə işğallar dayanır və işğalların dayanması ordunun içərisində narazılığa səbəb olur. Çünki ordu nə ilə dolanır? Hücum eləmək, düşməni zəiflətmək və düşməndən əldə edilən qənimət hesabına dolanırdı və Astiaqsa bu yönün adamı deyildi. Astiaq Zərdüştlük, yeni yaranmış Zərdüştlük dininin kahinləri ilə, yəni maqlarla əlaqə saxlamışdı, onlarla yaxınlaşmışdı, yeni dini təbliğ eləməyə çalışırdı və köhnə dinlərə, çoxtanrıçılığa qarşı mübarizə aparırdı. Bu da cəmiyyətlə Astiaq arasında uçurumu böyütmüşdü və yeni dinin təlimində belə idi ki, müharibələrə ehtiyac olmurdu, müharibələrə qarşı idi bu yeni din və bu da təbii ki, deyirik ki, ordunun mənafeyinə ziddi idi. Nəticədə ordudakılar eramızdan əvvəl 553-cü ildə Astiaqın nəvəsi ilə, amma qız nəvəsi ilə ikinci Kirlə əlaqə yaradırlar və eramızdan əvvəl 553-cü ildə başlayan üsyan eramızdan əvvəl 550-ci ildə ikinci Kirin deməli qələbəsi ilə başa çatır. Bu qələbədə Midiya əyanlarının xəyanəti də özünü göstərir. Deməli, eramızdan əvvəl 550-ci ildə Midiya dövləti də süquta uğrayır, yerinə yaranır Əhəməni Fars dövləti.
İkinci Kir tərəfindən yaradılır. Deməli, bax, Midiya dövləti ilə Mannanın oxşarlığı eyni əsrdə süqut etmələridir. Hər ikisi eramızdan əvvəl 590-cı ildə, daha doğrusu 6-cı əsrdə süqut edib. Manna dövləti eramızdan əvvəl 590-cı ildə, Midiya dövləti isə eramızdan əvvəl 550-ci ildə süqut edir. Və Azərbaycan ərazisi də düşür Əhəmənilərin hakimiyyəti altına. Burada gəlin baxaq görək, xüsusi bir yenilik varmı Əhəməni dövləti ilə bağlı? Əhalisi Əhəməni işğalına qarşı mübarizədə qismən müstəqil əldə etmiş. Xüsusi başqa bir yeniliyimiz yoxdur. Ona görə də biz sizə Samir müəllimin kitabından davam edib dərsi keçə bilərik. İkinci Kir Lidiya ərazisini. Baxın, Lidiya ərazisi yuxarıda xəritədə göstərsək, baxın, Lidiya ərazisi buradır. İndiki Qərbi Anadolu ərazisi, paytaxtda Sardis şəhəri olub, yeri gəlmişkən. Lidiya ərazisini deməli tutur. Babilistanı və Misrə qədər olan torpaqları ələ keçirir. Babilistan, baxın, iki çay arasıdır. Daha çox iki çay arasında Dəzlə və Fərat çaylarının bir-birinə yaxın olan əraziləri Babil ərazisi hesab edilir. Və eyni zamanda Misrə qədər olan ərazilər də, bax, bu ərazilərdir ki, bu əraziləri Əhəmənilər öz torpaqlarına daxil edirlər və böyük bir imperiya yaradırlar. Əhəməni şahları ərazini satraplıqlara, yəni canişinliklərə bölür. Və bura satraplar, yəni canişinlər təyin edir və bu canişinlər əhalidən illik vergi yığırlar, müharibə vaxtında buradan döyüşçülər toplayırlar və s. İkinci Kirin yaratdığı imperiya əslində qılınc gücünə yaradılmış bir imperiya idi və burada farslara böyük imtiyazlar verilmişdi və nəticədə Azərbaycan ərazisində yaşayan türk tayfaları, bu Massagetlər, yəni İskitlər, Saklar, bunlar ona tabi olmaq istəmirdilər. Eramızdan əvvəl 530-cu ildə ikinci Kir Massagetlərin üzərinə yürüş edir, lakin orada Massagetlərin hökmdarı Tomris tərəfindən məğlubiyyətə uğradılar və bunu da deyək ki, farslar ümumilikdə bütün türk dilli köçəri əhalini Sak adlandırırdılar. Düzdür, həmin vaxtı ikinci Kir məğlub olur, amma sonraki dövrlərdə Azərbaycanın şimal əraziləri də, belə deyək, aslı vəziyyətə düşür Əhəmənilər dövlətindən. Lakin bu, belə deyək, şərti bir xarakter daşıyırdı. Burada yalnız vergi yığırdılar və əhalinin daxili işlərinə, adət-ənənələrinə qarışmırdılar. Azərbaycanın şimal ərazilərinin hər hansı bir dövlətin ərazisinə daxil edilməsi ümumilikdə, belə deyək, bir inkişafa da səbəb olur. Ölkə əhalisi siyasi proseslərə qoşulur. Maliyyə vergi sistemi burada tətbiq edilir. Burada iri yaşayış məskənlərinin sayı artır və Azərbaycan ərazisində, yenə deyirik, tabi edilmiş tayfalar, istər şimalda, istər cənubdakı tayfalar əslində Əhəmənilərə tabi olmaq istəmirdilər. Və bu tayfalar silah gücünə, qılınc gücünə tabi edilmişlər və fürsət ələ düşdükcə onlar üsyan qaldırırdılar. Belə bir üsyanlardan biri eramızdan əvvəl 522-ci ildə Qavmatanın üsyanı olub. Lakin 1-ci Dara Misir səfərindən geri qayıdır, üsyanı yatırır və ölkəni 20 satraplığa, yəni 20 canişinliyə bölür. Azərbaycan ərazisi də Midiya satraplığına daxil edilir. Təxminən 200 il, 200 ildən də artıq müddət Azərbaycan Əhəmənilərdən, bu ərazilər Əhəmənilərdən asılı vəziyyətdə olub. Lakin eramızdan əvvəl 4-cü əsrin ikinci yarısında vəziyyət dəyişir. Vəziyyət necə dəyişir? Belə ki, eramızdan əvvəl 331-ci ildə Makedoniyada İskəndərlə Əhəməni hökmdarı 3-cü Dara arasında döyüş baş verir. Qavqamel döyüşü baş verir. Və bu döyüşdə hətta Midiyanın satrapı Atropat da Sak, Kaspi və Albanlarla birlikdə iştirak edirdilər. Lakin bu döyüş Makedoniya İskəndərin qələbəsi ilə başa çatır. Yəni, 3-cü Dara məğlub olur və eyni zamanda onun müttəfiqləri də təbii ki, Atropat və digər tayfalar da məğlub olurlar və geri çəkilirlər. Geri çəkilən zaman, deməli, Atropat qayıdır Qazaka şəhərinə, çünki hansı ki, bu Zərdüştlük dininin mərkəzi şəhəri hesab edilirdi. 3-cü Dara isə Ekbatana gəlir və Ekbatandan kömək istəyir yenidən Atropatdan. Lakin Atropat vəziyyətin artıq dəyişməz olduğunu başa düşür. Başa düşür ki, İskəndərə qalib gəlmək mümkün olmayacaq və nəticədə bu çağırışa cavab vermir.
Üçüncü Dara məcbur olub daha da şərqə tərəf gedir, lakin yolda öz adamları tərəfindən tutulur, öldürülür və nəticədə eramızdan əvvəl 330-cu ildə Əhəməni imperiyası tamamilə süquta uğrayır. Bu ərazilər keçir Makedoniyalı İskəndərin hakimiyyəti altına. Və eramızdan əvvəl 330-cu ildə Makedoniyalı İskəndər bütün canişinləri vəzifəsindən azad edir. Lakin eramızdan əvvəl 328-ci ildə Atropatın yüksək nüfuzunu nəzərə alan İskəndər onu yenidən Midiyanın satrapı təyin edir və çünki xalqın içərisində Atropatın böyük, yaxşı nüfuzu var idi. Kiçik Midiya ərazisini deməli Atropat idarə edir. Böyük Midiya ərazisini isə Makedoniyalılar deməli idarə edirlər. Midiya satraplığı çünki iki yerə bölünmüşdür. Böyük Midiya mərkəzi Ekbatan olan ərazi var idi və bir də kiçik Midiya, yəni qədim Manna ərazisi. Bax bu qədim Manna ərazisi Atropatın deməli satraplığına verilmişdi. Bütün mühüm ticarət yolları Ekbatandan keçir deyə Cənubi Midiya, yəni Böyük Midiya ərazisi Makedoniyalıların öz əllərində qalmışdı. Bu dövrdə Makedoniyalı İskəndərin yanında Atropatın nüfuzu artır. Niyə artır? Çünki eramızdan əvvəl 327-ci ildə İskəndər Hindistana yürüş edən zaman Baryaks üsyan qaldırır İskəndərə qarşı və Atropat bu üsyanı yatırır. Eyni zamanda Atropat öz qızını da İskəndərin sərkərdəsi Pevdikkiyə ərə vermişdi və buna görə də bu iki səbəb Atropatın nüfuzunun artmasına səbəb olur və Hindistan yürüşündən qayıdan İskəndər bütün satrapları vəzifəsindən azad edir, lakin Atropat öz vəzifəsində qalır. Bu isə gələcəkdə Atropatena dövlətinin belə deyək, hüşeymini təşkil eləyəcək. Biz bu dərsimizdə bu ümumi mövzulardan danışdıq. Manna dövlətindən bütövlükdə, İskitlərdən və Midiya və Əhəməni dövlətlərindən danışdıq. Gələn dərsimizdə biz Atropatenadan, sonra Albaniyadan və beləcə bu minvalla söhbətlər aparacağıq. Eyni zamanda test izahlarımız da olacaq. Test izahlarını da izləməyə davam edin. Əlavə bizim onlayn dərslərimiz var. Yeni qoşulan onlayn qruplarımıza qoşulan tələbələr üçün ilk bir ay dərslərimiz tamamilə ödənişsiz həyata keçirilir. Dərslərimizə qoşula bilərsiniz. Bunun üçün həm Instagram vasitəsilə, həm Facebook vasitəsilə, həm də WhatsApp üzərindən mənimlə əlaqə saxlayıb deməli qrupların dərsinin keçirilmə vaxtı haqqında və ümumi məsələlər haqqında məlumat əldə edə bilərsiniz. Əgər videonu bəyəndinizsə, YouTube üzərindən də, platforma üzərindən də bəyənmə düyməsinə basın. Videonu bəyənin, şərh yazın ki, videolarımız daha da populyarlaşsın və daha çox abituriyentin qarşısına çıxmağa nail olsun. Belə, xüsusi hər hansı başqa bir deyəcəyimiz bir şey qalmadı. Bu günlük, bu dərslik bu qədər. Gələn dərslərdə görüşənə qədər.